Qazax rayonu istiqamətindən aparılan delimitasiya və demarkasiya prosesi ilə bağlı yeniliklər olduğu deyilir. Kanal 13 müsavat.com-a istinadən xəbər verir ki, erməni mediasında bu barədə xəbərlər yayılıb. Ermənistanın keçmiş baş naziri Qrant Baqratyan iddia edib ki, Azərbaycan hərbiçiləri Tavuş vilayətinin Azatamut kəndi yaxınlığında ərazilərin dəqiqləşdirilməsi işlərini aparırlar. O, işlərin Azərbaycana məxsus esklav ərazi olan Barxudarlı kəndi istiqamətində aparıldığını bildirib. Sabiq baş nazir bildirib ki, bir çox Erməniyə evlərin və tövlələrin çayın bu tərəfində olmayacağı barədə xəbərdarlıq edilib. Bu məlumat isə Azərbaycanın Qazax rayonunun 30 ilə yaxındır işğal altında olan 7 kəndinin də yaxın günlərdə azad olunacağı barədə geniş müzakirələrə səbəb olub. Gədəbəyin vaxtilə Ermənistana verilmiş ərazisi başkənd söhbəti yenidən gündəmə gətirilib. Azərbaycan ərazisində dövlət qurmuş, üstəlik Qarabağın işğalı nəticəsində dövlətimizə 100 milyardlarla zərər vurmuş ermənilər isə sərsəmcəsinə iddia edirlər ki, Qazağın 7 kəndi müzakirə mövzusu olursa, o halda başkənd onlara qayıtmalıdır. Ermənistanın müdafiə naziri isə bu barədə iddiaları təkzib edib. Nazirlik bildirib ki, sosial şəbəkələrdə və mətbuatda Tavuş vilayətinin bir neçə kəndlərinin ərazisində 500-ə yaxın Rusiya Federasiyası sülh məramlısının və azərbaycanlıların artıq 2 gündür sərhəd boyunca ölçmə işləri apardığı məlumat yayılıb. Ermənistan Müdafiə Nazirliyi bildirib ki, bu tamamilə həqiqətdən uzaq məlumatdır və doğru deyil. Ermənilərin təşvişdə olması Tavuş vilayətinin qubernatoru Ayk Çobanyanı da təksif verməyə vadar edib. O, sərhəd boyu ərazilərdə yaşayan əhalini narahat edən bu kimi məlumatları yayanları cinayətkarlar və əxlaqsızlar adlandırıb. Azamut icmasının rəhbəri Artur Beginyan deyib ki, yerli əhali ancaq Rusiya hərbiçilərini görüb. Ancaq o, ərazidə hər hansı ölçmə işlərinin aparılmadığını deyib. Eyni gündə ermənilər sosial şəbəkələrdə və yerli mətbuatda Zəngəzurdakı Azərbaycan hərbiçiləri ilə bağlı video kadrlarda müzakirəyə çıxarıblar. Onlar bir qrup azərbaycanlı hərbiçinin Qafar istiqamətində hərəkət etməsindən bəhs edən kadrlarda həyəcanlanıblar və Nikol Paşinyanı sərt tənqid ediblər. Ancaq rəsmi açıqlamada bildirilib ki, bu kadrlar azərbaycanlı hərbiçilərin Rusiya sülh məramlılarının müşayiəti ilə ərazidən keçdiyi zaman çəkilib.